Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Xəzər markalı 50 minik maşını Qarabağ müharibəsi əhalilərinə təqdim edilib. Yeni avtomobillə təmin olunan müharibə əhaliləri sevinclərini ITV Xəbərin çəkiliş qrupu ilə də bölüşüblər. Təəssüratlar sıradakı süjetdə. İki tərəfli sevincim var. Aprel ayında evlə təmin olunmuşam, indi də maşınla təmin olunmuşam. Mən nə deyim, bu ən gözəl sevincdir. Sevincinin həddi hüdudu olmayan Qismət Əhmədovun qismətində avtomobil sahibi olmaq da var imiş demək ki. Laçın, Qubadlı, Zənginanın müdafiəsi uğrunda döyüşlərdə iştirak edən 2-ci qrup Qarabağ müharibəsi əhalinin dediyinə görə 2015-ci ildə maşın növbəsində dayanıb və nəhayət bugün arzusu Çin olub. Avtomobil sahibi olmaq sevincindən Çingiz Məhərrəmova da pay düşüb. Maşının açarını alar-almaz avtomobilinə ötəri baxış keçirən müsahibim təəssüratlarını bizimlə də bölüşdü. Günənlərim zəng eləyib deyəndə mən heç inana bilmədim ki, sabah maşın növbəsindəsiniz, maşınınızı gedib ala bilərsiniz. 2015-ci ildə növbədə idim. Belə tezliklə almağını gözləməzdim. Ümumilikdə bugün 50 nəfər Qarabağ müharibəsi əhalili avtomobillə təmin edildi. Ötən dövr ərzində isə Qarabağ müharibəsi əhalilərinə 265 minik avtomobil verilib. Bu il ərzində artıq 200 avtomobil Qarabağ müharibəsində əhali olan vətəndaşlarımıza təqdim olunub və il ərzində 600 avtomobilin Qarabağ müharibəsində əhali olan vətəndaşlara təqdim olunması nəzərdə tutulur və bu da əvvəllər nəzərdə tutulduğundan ardası 3 dəfədən çoxdur. Çünki cənab prezident bu məqsədlərlə bu il əlavə 5 milyon vəsait ayırıb. Qeyd edək ki, bu il həm də şəhid və Qarabağ müharibəsi əhalilərinə azı 800 mənzil verilməsi nəzərdə tutulub, onlardan artıq 60 mənzil təqdim edilib. Samirə İbrahimqızı, Rüfət Əliyev, ITV Xəbər.